Salam əziz şagirdlər, bugün sizinlə yeni bir mövzunu öyrənəcəyik. Azərbaycanın qoruqları və yasaqlıqları. Azərbaycan ərazisi nisbətən kiçik olsa da zəngin bioloji müxtəlifliyə malikdir. İnsanların təsərrüfat fəaliyyəti nəticəsində qiymətli bitki və heyvan növlərinin köşü kəsilmiş, bəzilərinki isə kəsilmək üzrədir. Bu məqsədlə Azərbaycan Respublikasının Qırmızı Kitabı yaradılmışdır. Qırmızı Kitab Azərbaycan ərazisində nadir və nəsli kəsilməkdə olan heyvan və bitki növləri haqqında məlumatları əks etdirən rəsmi dövlət sənədidir. Bu ilk çapı 1989-cu ildə olmuşdur. Adı bu kitabda olan fauna və flora növlərini mühafizə etmək üçün ölkə ərazisində qoruq və yasaqlıqlar yaradılmışdır ki, gəlin indi bu qoruq yasaqlıqlar haqqında ətraflı məlumat toplayaq. Qoruqlarda bütün təbii komponentlər qorunur. Qoruq ərazisinə girmək qəti qadağandır. Qoruq ərazisinə əsasən elmi tədqiqatlar aparmaq məqsədi üçün girişə icazə verilir. Yasaqlıqlarda qoruq və milli parklardan fərqli olaraq yalnız bir neçə təbii komponent qorunur. Burada bir sıra təsərrüfat işlərinin həyata keçirilməsinə icazə verilir. Deməli, qoruqdan fərqli olaraq yasaqlıqlarda təsərrüfat işləri aparmaq mümkündür. Respublikamızın cənub-qərbində yerləşən Qubadlı, Laçın, Arazboyu və Daşaltı yasaqlıqları Ermənistan işğalına məruz qaldığı üçün tamamilə öz fəaliyyətini dayandırmışdır. Milli parklar təbii landşaftların ən mühüm mühafizə formalarından biridir. Qoruqdan fərqli olaraq milli parkların xüsusi ərazilərində insanların gəzintisinə və istirahətinə icazə verilir. Gəlin bu milli parkların bir neçəsi ilə tanış olaq. Zəngəzur Milli Parkı haqqında danışım sizə. Zəngəzur Milli Parkı Azərbaycanın Naxçıvan ərazisində yerləşir. Dağ çəmənlərinin nadir flora və faunası, o cümlədən Araz balıdı, bəbir, bezoar keçisi, həmçinin bozayı mühafizə olunur. Şirvan Milli Parkı Kürarazı balığında Cənub-Şərqi Şirvan düzündə yerləşir. Qaradağ, Salyan və Neftçala rayonlarının ərazisində yerləşən bu parkda ceyranlar və su quşları qorunur. Bundan başqa Talış dağlarının ətəklərində Hirkan Milli Parkı yerləşir ki, onun da ərazisində relik və endemik bitkilər, dəmir ağac, azad, şabalt, yarpaq palıd, güləbrişin, hirkan, şümşadı və s. ağaclar qorunur. Respublikamızda ən böyük parklardan biri Şahdağ Milli Parkıdır ki, Böyük Qafqazın cənub-şərq yamacında yerləşir. Respublikamızın sahəsində görə ən böyük park olmaqla Qubadlı Yasaqlığı, İsmailli və Pirqulu Dövlət Təbiət Qoruqları da onun ərazisində yerləşir. Xəritəsinə də baxmaqla biz bunu görə bilərik. Bu ərazilərdə nadir fauna və flora qorunmaqdadır. Əziz şagirdlər, gəlin bir neçə qoruq haqqında da sizə məlumat verim. Qobustan Dövlət Təbiət Qoruğu haqqında danışaq. Qobustan Dövlət Təbiət Qoruğu qayaüstü rəsimlərinin mühafizə olunduğu ərazidir. Qoruq Qaradağ rayonu ərazisində yerləşir, Qobustan qəsəbəsində. Qoruqda mezolit orta daş dövrünün abidələri sərgilənməkdədir. Həmçinin bu ərazilərdə mağaralar və bulaqlar da vardır. Bundan başqa Xəzər sahillərində Başı və Abşeron ərazilərində palçıq vulkanları qrupu qoruğu fəaliyyət göstərir ki, burada 52 palçıq vulkanı və s. landşaftlar mühafizə olunur. Göygöl Dövlət Təbiət Qoruğu haqqında danışım sizə. Göygöl Dövlət Təbiət Qoruğu Murov dağının şimal ətəklərində yerləşir, Kəpəz dağının meşələri və çəmənləri arasında Göygöl, Maral göl, Zəli göl, Qara göl və s. göllər qorunur. Bundan başqa bu ərazilərdə Xallı Maral və Qarmaqvarışam da qorunmaqdadır. Qızılağac Dövlət Təbiət Qoruğu haqqında danışım. Qızılağac Dövlət Təbiət Qoruğu beynəlxalq əhəmiyyətinə görə UNESCO-nun Ramsar Konvensiyasına siyasına daxil edilmişdir. Xəzər sahillərində yerləşən bu qoruqda xeyli sayda köçəri su quşları, qutan, qara leylək, qızıl qaz və s. mühafizə olunmaqdadır. Əziz şagirdlər, bundan başqa Respublikamızın ərazilərində aşağıda adları çəkdiyim qoruqlar da vardır ki, bu qoruqların yerləşdiyi əraziləri mütləq xəritədə tapmaq lazımdır. Yerlərini əzbərlənməlisiniz ki, gələcəkdə sizin üçün problem olmasın suallarda. Zaqatala və İlisu qoruqları haqqında danışım sizə. Böyük Qafqazın cənub-şərq ətəklərində yerləşirlər. Bu ərazilərdə meşə və dağ çəmən landşaftları, həmçinin nadir fauna və flora qorunmaqdadır. Qarayazı Dövlət Təbiət Qoruğu Kürd çayı sahilində yerləşir. Kürboyu Tuqay meşələri həmin ərazidə qorunur.
Eldar Şamı Ceyrənçöl ərazisindədir. Ceyrənçöldə endemik Eldar Şamı yerləşir ki, bu da əsasən yolların abadlaşdırılmasında istifadə olunan ağac növlərindən biridir. Gürçay Dövlət Təbiət Qoruğu Bozdaq silsiləsində yerləşir. Bozdaq təbii landşaftı bu ərazidə qorunur. Bundan başqa Türyancay Dövlət Təbiət Qoruğu da vardır ki, Aznohur Alçaq dağlığındadır. Arit meşələr, yəni saqqız ağacı və ardıç bu ərazilərdə qorunur. Qaragöl Dövlət Təbiət Qoruğu Qarabağ Vulkanik Yaylasının cənubunda yerləşir. Göl ətrafı təbii komplekslər bu ərazidə qorunmaqdadır. Bəsitçay Dövlət Təbiət Qoruğu işğal altında olduğuna görə deməli, işğal altında olduğuna görə qoruq statusunu itirmişdir. Kiçik Qafqazın cənub şərq yamacında yerləşir. Əvvəllər burada şərq çinarı meşələri qorunurdu. Bundan başqa Altağac Dövlət Təbiət Qoruğu Böyük Qafqazın şimal şərq yamacında yerləşir. Burada da meşə landşaftı qorunur. Abşeron Dövlət Təbiət Qoruğu Abşeron yarımadasında yerləşir. Burada da Xəzər su itiləri qorunur. Ağcöl Dövlət Təbiət Qoruğunda isə su quşları qorunur. Bu Mildüz ərazisində yerləşir bu qoruq. Əziz şagirdlər, dərsimizin sonunda gəlin görək hansı qoruqlar 1-ci bahtı rayon ərazisinə düşür, hansı qoruqlar isə 1-ci bahtı rayon ərazisində yerləşir. Xəritəsindən istifadə etməklə biz bunu görürük ki, Şahbuzdur, İlisudur, Qarayazıdır, Göygöldür, Bəsitçaydır, Qızılağacdır, Eldar Şamıdır. Bunlar 1-ci bahtı rayon ərazisində yerləşir. Altağacdır, Zaqatalaadır, Hirkandır, Şirvandır. Bunlar 2 və daha çox inzibati rayon ərazisində yerləşən qoruqlardır. Altağac Dövlət Təbiət Qoruğu Xızı və Siyazən ərazilərində, Zaqatala Dövlət Təbiət Qoruğu Balakən və Zaqatala ərazisində, Hirkan Dövlət Təbiət Qoruğu Lənkəran və Astara ərazisində, Şirvan Dövlət Təbiət Qoruğu isə Qaradağ, Salyan, Neftçala ərazilərində yerləşir. Düzən ərazilərdə yerləşən qoruqların əsas xüsusiyyətləri nədən ibarətdir sizə deyim. Deməli, yarım səhra və quruçul bitkiləri yayılıb bu ərazidə əsasən, mümkün buxarlanma buxarlanmadan üstündür, rütbətlənmə əmsalı vahiddən kiçikdir. Həmçinin dağlıq ərazilərdə yerləşən qoruqların əsas xüsusiyyətlərinə isə dağ meşələri qorunur bu ərazilərdə, mülayim isti və soyuq iqlim şəraitinə uyğun ərazilərdə yayılmışdır, rütbətli əmsalı vahiddən böyükdür. Bunu da yaddan çıxarmayın ki, Zuvant yasaqlığı lirik və yardımlı ərazisində yerləşir. Həmçinin Arpaçay yasaqlığı 2009, Samur Yalama Milli Parkı isə 2012-ci ildə fəaliyyət göstərir. Bunu da bilmək vacib idi. Diqqətinizə görə sağ olun. Gələn dərslərdə görüşmək.